makaronların baş sponsorluğu ilə Nuşican başladı. Hər vaxtınız xeyir olsun. Sabahınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bizim daimi izləyicilərimiz xoş gördüyü hər birinizi. Bəli, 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 İslam Raksana balıqdan söz açmışdınız. Belə baxıram, mən də hazır vəziyyətdə deyirəm ki, nə gözəl, sanki bilirmişlər ki, biz bugün balıq hazırlayacağıq. Balığın mövsümüdür, artıq başladı. Sentyabr, oktyabr, noyabr. Bu aylar hər kəs balıq istəyir yemək. Mən özüm də balığı çox sevirəm. Hədsiz dərəcədə çox sevirəm. Demək olar ki, ilin elə bütün aylarını mən balıq yeyirəm. Nədənsə xoşlayıram yəni balığı. Pəhrizli yeməkdir, qidadır və hər kəs də xoşdur məncə. Amma bəzi dostlarım var ki, balığı heç sevmirlər. Ola bilər, amma biz bugün balıq sevənlər üçün balıq hazırlayacaq. Baxıram ki, stolun üstündə balıqdan başqa heç nə yoxdur. Balıqdır və limondur, yəqin ki, biz bunu sobaya qoyacaq. Gününüz inşallah pozitiv keçsin, keçəcək də. Bu bir saatin içində çalışacaq gözəl söhbətlər, ondan sonra musiqi, gözəl bir xanım qonağım olacaq. Ümumiyyətlə, mənə soruşurlar ki, həmişə, ay Aygül xanım, bu bir saatin içində siz həm sponsoru, həm reklamları, həm qonağına söhbət, həm musiqi, bunların hamısı necə çatdırırsınız? Biz bacarırıq, biz bir komanda olaraq bunu bacarırıq, bir saatin içində yerləşdiririk bunların hamısını və çalışırıq ki, sizi yormayaq, ürəyinizcə olsun hər şey və sevə-sevə qonağımı təqdim eləmək istəyirəm. Gözəl bir xanım mənim bugün qonağımdır, xoş gəlib, səfa gətirib, Təranə xanım Kazımzadə. Təranə xanım, xoş gəlmişsiniz, musiqi ilə gəlin, gözəl ifa ilə. Buyurun. Her gece
miskin oldu yüreği seni gözleyip. Bir name yazı gönder ömrüme, yazı gönder yüreği seni gözleyip. Her saat gönlümde dolanan sen, tabibim derdime dermanım sen. İsterim bu an izin gelesen, tenhayam dünyada gümanım sen. Kısını gönlüme name yaz gönder. Ay gülüm, kısını gönlüme name yaz gönder. Gəli aradan sonra yenidən bərabər. Tərənə xan, xoş gəldiniz. Xoş gününüz olsun. Necəsiz? Sağ olun, siz necəsiz? Sağ olun. Əvvəla sabahınız xeyir olsun. Bəli, sizin ekran də qarşısındakı bütün izləyicilərimizə sabahın xeyir deyirəm. Aygün xanım, sizi görməyimdə çox şad oldum bu arada. Çox i̇nşallah gününüz edirəm. Uğurlu, xeyirli, ruzili, bərəkətli. Geçen keçsin inşallah. İnşallah ki belə də olacaq. Bizi izləyən tamaşaçılarımız da gözəl bir xanımla tanış olacaqlar. Təranə xanımla. İfa gözəl idi. Mən lirik musiqiləri çox sevirəm. Sizin janrınız ancaq belə musiqilərdən ibarətdir. Yəni ancaq lirik oxuyursunuz. Xeyr. Sırf bu mahnını Eldar müəllim Mansurov mənə həvalə elədiyinə görə. Aha. Bu mahnını əvvəla bizim dəyərli Aygün xanım Kazımov oxumuşdu. Bir neçə il bundan əvvəl. Nə vaxt ürəyimdə qalmış ki, mən bunu oxuyacağım. Oxuyum, çox gözəl oxumusunuz. Eldar müəllim, açığı can, çox sağ olun, gözəl günümüz olsun. O sizin qəlbinizin gözəlliyidir. Eldar müəllim bunu o qədər bəyənib ki, bu ifamı öz rəsmi YouTube kanalında paylaşdığı üçün Eldar müəllimə təşəkkür edirik. Salamlayıram, sabahınız xeyir olsun deyirəm. Alacan sağlığı versin. Çox dəyərli, çox, mənim üçün çox dəyərli bir insandır. Bəli, Eldar müəllim çox o qədər mahnılarını, yəni müəllifidir və bir də mənim üçün də çox mahnılar yazıb. Bəli, bəli, ifa etmişəm, Eldar müəllim, necə deyim, sənətkardır həqiqətən bəli, də. Bəli. O bəzilərindən fərqli olaraq. Bəli. Və can sağlığı arzulayır, elə bayatları bəstir. Elə, bəli, bəli, bir bütün dünyada məşhurdur. Bütün dünyada bəli, məşhur olan bayatları elə bəstir. Can sağlığı arzulayırıq və sizə də uğurlar arzulayırıq. Davam eləyin məncə. Siz mənə sual verdiniz. Bu sualın cavablandırmağı istəyirəm. Aha, lirika yalnız. Buraya xanım Dadaşovaya bu arada yeni bir bəstə eləmişəm. Mənim bəstələrim də var bu arada. Nə gözəl, siz özünüz yazırsınız. Bəli, afrobeat janrında, afrobeat, hip-hop, trap. Allah, nə gözəl. Bütün dünya, mən də sırf deyim də sizə, mən xalq musiqisi oxumuram. Aha. Oxuyanda oxuyuram. Amma mən də sırf estrada, caz, bəli, dövrün blues. Ritmini tutmuşsunuz. Mən də istəyərəm bir mahnı sizdən. Mən sizə sevə-sevə hədiyə eləyərəm. Bəli, indi hər kəs sevir o janrı və ifa eləyirlər. Bəli, bəli, çünki Azərbaycanda çox az miqdarda müğənnilər var ki, afrobit oxuyurlar. Hı-hı. Biraz da çətin janrdır. Bəli, çox. Ki, maşallah, Brilliant xanım da buradan salamlayırıq. Da bəli, salamlayırıq və sənətkarlarımızdan da Brilliant xanımı çox sevirəm. Və deməli, Təranə xanım Bence. Çox gözəl, çox xoş oldu həqiqətən. Sizinlə ilk dəfə də biz bir yerdə bərabərik, yəni. Bəli. İnşallah ki, bu bir saat ərzində tamaşaçılarımız da zövq alacaq bizdən. 510-84 nömrəsində zəng vurursunuz, suallarınız varsa, təbrikləriniz varsa buyurun. Yeməklə pişirməklə aranız necədir? Baxıram ki, ax kostyum geyinmişsiniz, orada iki dənə balıq sizi gözləyir, amma onu sobaya qoyacaq. Siz bir əlinizi yuyun, bir tanış olun mənim mətbəximdən, qaşıqlarla, çəngəli və harada yerləşirsə onları tanış olun. Belə Təranə xanım, yudur əlinizi. Bəli. Nə gözəl. Əlbəttə ki, birinci əl yumaq lazımdır. Balığı başlayırıq necə hazırlamağa? Balığı sobaya qoyacaq, qızartmayacaq.
Çünkü sıçramasın üstümüzə. Sobamızı koyacağız. Sobamızı açırıq ve sobamızın içindən gönlə geçir. Konfet çıxır. Görürsünüz. Kimin sobasının içindən konfet çıxır? Şirinli əlamət. Bəli, bəli. Bu bizim yalnız ve yalnız bizim mətbəximizdə ola bilər. Hansı nəyin içində pişirək? Bunun içində. Sobanı istəyirsiniz biraz yandıraq, bu biraz qısın. Ondan sonra qəşək-qəşək biz hazırlayaq. Siz de danışın, görək nə var, nə yox. Hal-hazırda hansı işlərlə məşğulsuz, mətbəxtlə aranız necədir, yeməklə aranız necədir? Bunlar haqqında bir tanıtım verin də bizə. Açığı bir şey deyim, mətbəxtlə aram mənim çox süperdir. Yəni, bütün günü belə çıxmasın, ev xanımı olduğum üçün, mama olduğum üçün. Anasız, aynə gözəl. İki uşağım var. Maşallah, Allah saxlasın. Çox sağ, Allah sinkiləri qorusun inşallah. Çox teşəkkürlər. Yəni, bütün günü yəni, mətbəxtlə mənim aram yəni, süperdir, əvvəldən yaxşıdır. Tortlar, nə bilim, pirojdalar, zatlar, belə şeylər. Amma siz o qədər yeyirsiniz ki, amma kökəlmirsiniz, hə? Yəni, bunu mən bilirəm. Yəni, çox arıq olmuşsunuz bir müddət. Bəli, bəli, sonra özüm. Deməli, biz özümüzü öldürürük arıqlamaqdan ötürü. Nə olur olsun deyirik arıqlıya. Tələbə xanım bizə deyir ki, mən elə şeyləri yemək istəyirəm ki, mən kökəlim və... Yox, uşaq istəmirəm. İndi dayanmışsınız. Nələr etdiniz kökəlmək üçün və neçə kilo kökəldiniz? Mən açığı... Çox yaxşı, yeməklə çox yaxşı aram var. Aram çox yaxşıdır yeməklə. Amma kökəlmirdiniz. Xeyr, çünki çörək adlı şeyi yiyə bilmirəm. Çörək yiyə bilmirsiniz. Bərəkətə qurban olaram, yəni çörək bizim ruzi mənbəyimizdə, amma çörək yiyə bilmirəm. Ümumiyyətlə, heç nəyə çörək yiyə bilmirəm. Ona görə başladım çörək yeməyi, biraz kökəldim. Çox arıq idim də yəni. Amma mənim bu dünyada ən sevdiyim çörəkdir. Çörəyi çox sevirəm, amma yemirəm. Çünki özüm verirsin, yedicəm bulkuya oxşayıram. Siz maşallah o qədər incəlmişsiniz ki, mən sizi tanımadım. Yedicəm bulkuya dönürəm. Özüm də efirdən zaten daha da kilolu görsənir. Adamlar var, Murada var, Murada. Murad deyir ki, verir. Arıqlamaq yaraşmır. Ay, ay, təşəkkür eləyirəm. Telefon xəttində tamaşaçımız var. Gəlin bir alo deyək, artıq zəng vurublar bizə. Alo. Alo. Bəli. Salam Aqiz hanım, necəsiz? Əleyküm salam, çalışırıq, yaxşı olaq. Siz necəsiz, kimlə danışıram? Salam, xeyir olsun. Hər vaxtınız xeyir. Sizi salamlayıram, qonağınızı da salamlayıram, Tərarə xanımı. Çox sağ olun. Kimlə danışırıq, kimlə? Sağ olun. Allah efirinizi işıqlı eləsin. Allah canınızı salamat eləsin. Çox sağ olun. Kimlə danışırıq xanım, deyirəm kimlə danışırıq? Mirsələm xanımdır danışan, Mirsələm xanım. Mir Sənəm. Mir Şərəf, Mir Şərəf. Mir Şərəf, çox gözəl Mir Şərəf xanım. Şərəf verdiniz bizə zənginizə görə. Çox sağ olun, Allah sağ olun. Haradan zəng vurursunuz? Hər gün izləyirsiniz mi? Bakıdan zəng vururam, Bakıdan. Aha, yeni deyəsən tamaşaçımızsınız, bizə zəng vurmamışsınız. Vurmuşam, mən çox vurmuşam sizə, danışmışam da. Doğrudan, bəs adınız mənə niyə tanış gəlmədi? Neftçalalı qızı, Neftçalalı qızı. Neftçalalı? Danışırsam mən. Ay Allah, bugün Neftçala, bilirlər bugün biz balıq hazırlayacaq və salamlara da elə Neftçaladan zəng gəlmişdi. Sanki elə bir Neftçala balığı görüb deyirlər, bəli, balığı necə hazırlayırlar Mir Şərəf xanım? Balığı ən çox... Balığı çox, yəni ki, çox növdə hazırlayırlar. Aha, yəni ən maraqlı, ən datda hansı olur, düzdür, balıqdan çox yeməklə hazırlanır. Yəni, ən datda bizə balıq dolmasıdır, ən datdı. Yəni, ona məşhurdur, balıq dolması. Balıq dolması heç yeməmişəm mən. Yəni, bir gün daha alınır. Bəs onun içindən sümü çıxmayacaq. Qızıl balıqdan olmur, elə eləyirlər ki. Düzdürəm, xanım. Qızıl balığın dolmasını mən heç düşünməmişəm onu, heç yeməmişəm. Balıqların dolması olur, Aqil xanım. Hamısının olur. Bütün balıqlar. Məncə, ən gözəli oğlunu kütümdür, mən belə düşünürəm. Mən heç qızıl balıqdan çox kütümü daha çox xoşlayıram. Sazandı, kütüm. Yəni, o sazan rusça kütümdür, Azərbaycan. Sazandan da olur, kəki balıqdan da olur, hamısından qəşəng olur. Aha, tamam, bir gün bizi qonaq çağırarsınız, balıq üçün gələrik bizdə. Sevə-sevə. Nuşicanı gəlib orada çəkərik. Bəli. Mən bir az salamla verilişdə düşə bilmədim, nəsə mənim naxşım sizin verilişdə düşürəm. Fərqi yoxdur, buyurun. Mən birinci, mən gözəl ağıllı gəlinim, bir gün az günüdür, həm qızımdır, həm gəlinimdir. Aha. Həm ağıllı, tərbiyəli uşaqdır, həm savaqlı qızdır, pedagogdur. Aha. Gözəl təhsilini pedagogdur. O, ürəkdən təbrik edirəm, şəxsən özüm, sonra ailə üzvlərim, yəni qızım, oğlum, həyat yoldaşım. Yəni, bütün nəsil üçün ən əziz baladır bu.
Mirsəliyə xanım qaldı. Siz Seyidsiz. Mirsəliyəni bir gün ürəkdən təbrik edirəm. Bir dənə balasını sağ salamat böyüsün Fatiməni. Amin. Amin, amin. Eşidirik, buyurun, salamat danışın. Bütün arzuların Allah için eləsin, hamının balasını o da onun için de. Amin. Allah dəstəvər versin, xoşbəxt yaşasın. Dünyanın ən gözəl dinləyi varsa hamısını ona arzulayıram. Amin, amin. Biz teşekkür ederiz. Sabada 15 sentyabrdır, təhsilin başlangıcıdır. Məktəbə gedənlər, ilk məktəbə gedənləri də təbrik edirəm. Üniversitə girənləri də təbrik edirəm. Mənim də Rəsul balam sabah məktəbə gedəcək, o da ürəkdən təbrik edirəm. Hamının balası kimi. Təşəkkür edirəm. Gözəl ağıl, tərbiyə, təhsil, bütün uşaqlara. Gözəl insan olmağa arzulayıram. Yəni ki, böyüyək. Çox təşəkkür edirik, çox sağ olun. Bütün təbriklərinizə biz də qoşuluruq, maşallah. Təbrikləriniz çox böyük oldu və təbrik edirik gəlinizə, ən əsas gəlinizə belə dəyər verdiyinizə görə çox xoşuma gəldi. Övladı kimi baxan qaynana kimi deyil də, övladı öz qızı kimi baxırsınız. Çox gözəl, hər zaman xoşbəxt olun, bərabər olun və nəvənizi də təbrik edirəm. İlk birinci sinifə gedir. İnşallah ki, uğurlar arzulayıram, qəşən oxuyar dərslərini və bütün birincilərə və bütün hər kəsə bu yeni dərs yolunda uğurlar arzulayıram. Təşəkkür edirəm. Belə, biz arada qalmışdıq, deməli zəng gəldi, bizim sözümüzü qaldı yarımçıq. Kökəlmə yarıqlamaqda. Hə, tamam, o mövzunu da bir bağladıq, bir mövzudur. Sabahımıza qayıdırıq. Hər gün kökəlməkdən, arıqlamaqdan danışırıq, hər gün. Deməli, mən elə arıqam ki, amma televizorda mən nəsə kök görsənirəm. Deməli, siz televiziya aldanmayın, yaxşı dəyərli izləyicilərimiz. Kim mən görür, ay, Gülxan, siz necə arıqlamışsınız? Həqiqətən elədir. Amma indi sən get televizorda, bax mənə orada. Televizorda. Bax ki, göstərir. Televizor, bəli, kilolu göstərir. Televizor nəsə məni belə xoşlayır da belə qoğal oxşatmalı. Sizə belə yaraşır da. Qoğal oxşatmalı xoşlayır. Bulkuya. Belə, demək, Bolmart haqqında da istəyirəm qısa bir məlumat verməyi. Verişimizin sponsorudur Bolmart. Bolmart mağazalar şəbəkəsi digər mağazalarda nə ilə fərqlənir? Endirimlərlə fərqlənir, dəyərli izləyicilərimiz. Nədən bilirəm, niyə tərifləyirəm? Çünki bizim binanın birinci mərtəbəsində yerləşir. Başqa heç yerə düşürük, oradan alırıq, qalxırıq yuxarı. Düzdür, başqa marketlərə də gedirəm, amma daha çox Bolmartdan alış-veriş eləyirəm. Endirimlər də hal-hazırda Musabəyev Parkının yanında yerləşən yeni Bolmartın açılışı oldu. O gün gözəl çəkiliş etdiyi orada. Və hər kəs Bolmartdaydı, maşallah olsun, endirimlər üçün çox gözəl endirimlər var. Sizləri də dəvət edirəm Bolmarta, təşəkkürlər sponsorumuza. Birazdan inşallah hazır olsun, gözəl o reklamı sizin üçün, reklam çarxını təqdim eləyəcəyik. Tərənə xam, danışın yeniliklərinizdən, nə var, nə yox, duet ortağınız varmı, oxu, neçə ildir sənətdəsiz, heç oxumaq istəmirsinizmi kimdənsə duet, yəni bu haqda istəyirəm bir məlumat verəsiniz. Mən ADMIO İncəsənət Üniversiteti, Azərbaycan Mədəniyyət və İncəsənət Üniversiteti məzunuyam, orada mən aktorluq fakültəsini bitirmişəm, Vagif İbrahimoğlu'nun tələbəsi, bizim Vagif Kərazədə mənə 4 il dərs deyib, onu da qeyd edəyim. Nə gözəl. Mənim əzizim Vagif Kərazədə. Papamın çox yaxın dostu, mən tam musiqiçidir, tanımış musiqiçi Yuhan Kazımov. Çox sağ olun. Onların içində böyümüşəm də təsəvvür, Nisə xanım, Aygün xanım, Brilliant xanım da daşıq. Ondan keçib sizə musiqi yazmaq istəyirəm. Yəqin ki, sonram da piyanist kimi, piyanoçu kimi konservatoriyada təhsil almışam, piyano ixtisasından. Sonra da 4 il xorda oxumuşam, oxuya, vakal, xanəndəliyi hamısı qarışıb bir-birinə. Əla, xorda elə bir mən sizi görmüşəm, hə? Mən Mələklər xorunda ingilis, rus, xarici repertuar biz oxuyurduq. Sırf, indi özümün də mənim vokal məktəbim var, müzik skulum var. Sevirəm mən belə tərzi, çox sevirəm və reklamlar da çox sevirəm, hal-hazır reklamlardır. Bizdən ayrılmış qısa bir aradan sonra yenidən bərabər olacaq. Göstərəcəm bu mahnını mən İngiltərədə orijinalını təsəvvürüzə gətir, dinləmişəm və ən sevdiyi musiqlərdə, indi oxuduz yadıma düşdü, gəlin sizə göstərim, baxın. Dünya şöhrətli mahnıcısı var zaten. Və qrupun orijinal, bəli, kvartet, bir yerdə üç oxuyurdular. Bəli, çox yadıma düşdü o günlər Londonda, çox gözəl bir tədbirdə onların
ifas etmişdim, mühteşem. Siz de çok güzel oxumuşsunuz. Çok sağ olun, teşekkür ederim. Teşekkür ederim ki, bax belə doğrudan da dünya səviyyəli, dünya çapında olan musiqiləri çok sevirəm. Bu benim kulağım, yani böyle musiqiler daha hoş duyur dinlemeyi. Çünkü sizin kulağınız öyle düz musiqiləri hoş duyur. Neyse, hoş duyuram da böyle musiqiləri. Ne bileyim, bizim öz bəstəkar musiqi, klasik əsərlərimizi çok sevirəm ve elə xoşuma da gəlir ki, qonaqlarım da böyle musiqilər səsləndirəndə. İnşallah ki, Tərənə xanımdan mahnı oxuyacağım. Söz verdi mənə, gözəl bir mahnı. Mən sizə hədiyə eləyəcəm onu inşallah tezliklə. Teşekkür ederim. Özellikle afrobeat janrında Aygün xanımın heç vaxt oxumadığı janrda oxuyacaqsınız. Heç vaxt oxumadığı janrda, yok, yok. Ama sevirəm. Məncə yaraşar sizə, bəli. Bəli, sevirəm. Səs tonunuza da yaraşar. Şirinliyi var səs tonunuza. Teşekkür. Yani, xanım xatınlıq var. Çok sağ ol. Yaymalar var. Bəli, mənim səsimdə neler var, neler var. Elə şeyler var ki, heç çoxunda onlardan yoxdur, deyim bir. Deyim, insan deyir, özü-özünü tərifləməz. Ama səs sarıdan her zaman özümü tərifləyə bilərəm. Səs sarıdan, çünkü məni gör kimler tərifləyib. Tərif yoxa, həqiqəti deyiblər. Yəni, səsə görə rahat şəkildə danışa bilərəm, çox şükürlər olsun. Amma mən də istəyirəm ki, Tərənə xanım bugün balıqdan da bir danışsın ki, çünki görə bir, heç nə yoxdur orada, bayaqdan danışırıq, deməli balığı başlayırıq, qoyuruq qaba və sobaya qoyacaq və hazır olacaq birazdan. Tamam, başlayaq. Başlayaq. Başlayaq, çox böyük bir iş görəcəksiniz siz bugün. Çox böyük bir iş görəcəm. Çok dəhşətli bir iş görəcək. Onu geçir, yox, elə yox. Ağzı üstə qoyun, siz onun üçün belə böləcəksiniz. Mən o qədər ehtiyatla qoyuram ki. Aha. Əlim, birinci neyinirik? Biz bunu qəşəyən duzluyuruq. Bəli, duzluyursunuz, istiyotluyursunuz, neyinirsiniz bilmirəm. Əllərimizi feyri ilə yuyacaq zaten. Bir dən siz onun qıraqlarını kəs doğruyun da. Doğrayacağım, gözlüyüm. Bıçaqlayın belə ki, içi də pişsin. Durna balığıdır, səhv eləmirəm bu balıq. Çox yani yağlı balıq deyil. Balıqları o kadar əzbər tanıyıram ki. Bu açığı tıxsız balıq oxşur. Ha? Balıqları çox yaxşı tanıyıram. Bugün neftçalılar da zəng vurub bura. Bugün hə, iki dənə. Gözəlim, heyle deşmirlər onu. Onu biz neyin? Mən bunu heç vaxt pişirməm. Bu belə uzuna eninə qoyub buralardan belə ya. Pişirmişəm, amma neyinə, necə pişirmişəm? Deşməyi, mənə bax, bir dənə gözəlim. Onu kəs belə, bıçaqla kəs. Bıçaq kəsmir axı. Orada kəsən bıçaqlar var. Siz düzgün qoymamışsınız axı, balığı belə ağzı üstə, böyrü üstə sandı. Mən açığı qızardıram həmişə, doğruyuram, təmizləyirəm, qəşəng qızardıram. Belə bütöv. Biz indi qızartmaq eləyərik. Gəlin qızardaq. Sizin xeyrinizə deyirik ki, qoyaq sobaya ki, bizə sıçramasın. Tamam, bu kəsmir. Ağ kostyum geyinmisiniz. Canım mənim, bu kəsmir axı. Bunu necə eləyəcəm? Mən əlimi bulaşdırmaq istəmirəm. Biz nə əlimi bulaşdıraq? Ay, sağ, elə yox, yavaşca, çox kəsməyin ki. Yox, bilirəm, biraz yarırsan ki. Burdan yarmalıydınız, böyürlərdən, yuxarıdan yox. Bu da eksklüziv olsun. Olsun, hə, o sizin balığınızdır. Əsas onun məqsəd odur ki, pişsin içi yani. Ona görə çünki sobaya niyə qoyuruq onu? Sizə görə eləyirik ki, siz sıçramasın yağ. Siz bilmirsiniz, bu verişli pis nələr olub, nələr. Heç baxmamışam açıq. Elə yağlar sıçrayıb, qaz az qalıb orada bomba səsləri də gəlsin hətta. Limonumuzu doldurur. Yəni ona görə də biz sizin xeyrinizə edirik. Əslində mən eləməməliyəm. Mən elə deməliyəm ki, qoy nəsə bir baş versin orada, üstünə sıçrasın, batsın üstü. Əslində doğrudan deyirəm, formata uyğun belə olmalıdır. Bu kostyumu kim yuyacaq onda? Hə, amma mənim indi ürəyim gəldi, dözmür də qadın. Necə deyim, qadın sayağı, bəli, fədakarlıq, ana fədakarlığı gözümün qabağına gəlir. Belə, qeyməyəm sizə. Sıxırıq bunun üstünə, tumlarım qoymuruq düşsün. Və artıq bu qızmaqdan çıxıb bu tava. O birisini də qoyacaqsınız. Hə, bilirəm. O birisini sizi saxlayıq ona da, ona baxıram. Mən açıq elə, bu nədir belə, bu yağ deyil. O yağdır, bəli. Yox, bu yağ deyil. O yağ deyil, o yağ deyil. Nədir bəs? O limon suyudur. Limon suyudur, lap yaxşı. Səhv eləmirəmsə, bu yağdan biraz dökək bura. Sən üçün qoyub əlavə limon suyu ki, birdən az olar. O qədər ehtiyatla davranıram bu kostyuma görə, inanın, ağa görə davranıram belə. Bunu da götürək, bununla bunu üzbəyüz qoyaq da belə. Qoyaq da, görəsən sevgili canandılar. Olmasalar da siz uca elədiniz, biz uca elədik. Onu niyə elə tərsinə qoydun ki, bala? Birini düzünə qoymuşsan. Nə bileyim, qalsın da nə fərqi var. Bunun başı bura... Sən elə bir həyatında birinci dəfədir balıq görürsən. Valla, mən balığı qızartmışam, amma görmək yox. Mən qızartmışam, amma belə pişirməmişəm. Sobaya qoymamışsınız. Xeyir. Biz tez-tez sobaya qoyuruq. Yox, mən bütöv heç vaxt şey eləmirəm. Soba çox yaxşıdır. Biz siz niyə görə? Həm pəhriz olur, yağı çox getmir. Onu öz yağında pişir. Yox, qızardıram, doğrayıb qızardıram. Belə qoymuram. Qızartma da gözəldir. Mənim anam kimi onu heç kəs qızarda bilməz. Ay Allah, bizim evdə ən çox, yəni böyüdüyüm
evdə, anam, atam, biz hər kəs balığı çox sevirik. Balıqla böyümüşük demək olar ki, ona görə də mən balığa aid olan hər şeyi bilirəm. Anam balığın kotletini də pişirdi, ən gözəl qızartmanı ilə anam eləyirdi, o quru-quru olurdu, çox qəşəng xırt-xırt eləyirdi. Mənim mamam da qəşəng balıq pişirir. Hə, Bakılı qızıdır, Bakılıdır. Analarımıza. Çox qəşəng balıq, amin, amin inşallah. Siz limonu gördün ağzım? Siz sobanı tuşlandı. Siz sobanı qızdırmısınız mı? Səhər-səhər bir düşünün, limon, hə Murad? Soba qızıb artıq, hə, biz siz onu əlavə eləyə bilərsiniz ora. Gəlin, bir dənə kömək edin mənə. Qorxma, dart açılacaq, narahat olma. Ay, yox, xalam, siz deyə alırsınız, dərəfə kömək edə bilərsiniz. Aa, nə kömək eləyəcəm, qızım, sən nə iş görürsən ki, sən orada kömək... Sən orada bir dənə sobanı deməli qapısını açmağa deyir, mənə kömək elə. Yox, nə var, qadın fədakarlığı. Aa, Allahım, ya Rəbbim, deyil qadın. Heç bir iş, qızım, burada bir sən nə işlər? Dünən burada plov, aş Oy, o pulovu mən bişirərdim, o başqa. Bu çətindir, bunu bir də sobaya qoymaq çətinməsə. Balıq biraz izad. İyidir, əlbi yoyacaqsan, keçib gedəcək də. Dünən burada Mənzurə xanım kürəkəni ilə bir pulov hazırladılar. Pulovu mən də qəşəng hazırlayıram, onu da çağıraydınız, gəlin məni pulova. Sən Allah, onda da bir bəhanə ödürüb deyəcəkdin ki, kömək eləmirsən ki mənə. Onu elə, bunu elə, işin bütün hamısını mənə gördürəcəkdin. Sonra da deyək, mən burada iş görmürəm, mən hazır dadına baxıram, ən sonda. Mən ona baxıram, deyirəm ki, dadlıdır, qəşəkdir, duzu azdır, çoxdur. Onların qiymətini verirəm. Bəli, mən burada vəzifəm yemək pişirmək. Sizin işiniz vəzifəniz çox qəşəngdir. Bəli, bəs vəzifəm qəşəkdir deyə mən buradayam da elə. Elə bilirsiniz ki, mən burada yemək pişirəcəm. Yox, burada mənim qonaqlarım hazırlayır. Qonaqlarım söhbət edir. Çox canla başla hazırlayırıq da, hazırlamağa da hazırıq da. Belə ki, çıxmasın. Görürəm elə, tərənə xanım. Biz zətən xanımıq, yəni evimizdə də iş görürük. Siz deyəsən, evdə iş görmürsünüz. Mən evdə çox iş görürəm. Doğrudan. Bəli. Yeməkləri özünüz hazırlayırsınız. Amma mən burada iş görməyə gəlməmişdim, oxumağa gəlmişdim. Yox, burada həm sizə deməyiblər ki, burada Nuşican da həm yemək hazırlayırsan, həm də oxuyursan. Deyəm, Şəbnəm xanım telefonda bu deyək, qulağımda özünü öldürür ki, demişəm. Hə, demirsiniz ki, hər şeydə hazırlaya bilirəm, problem deyil. Yox, hər şeyi hazırlayıram maşallah, amma hazırladıq da, qoyduq da. Nəyə başqa? Hansı bürçsüz? Oğlaq. Ooo, tərs oğlaq. Aydın məsələ idi ki, bu oğlaq olacaq. Tərs dediyində məni danışır deyil. Amma tərs olsa da, oranı da qeyd etməlisiniz ki, çox asil, çox dürüst, səmimi xanımlar da oğlaq xanımları. Çox tərsdir, mənim qızım oğlaqdır, böyük qızım. Allah görürsün. Dünyanın ən tərs bürcüdür. Yaxşıdır, qadın xarakterli olmaq da yaxşıdır. Amma bir müsbət xüsusiyyəti var. Qəlbləri təmiz olur oğlaq bürcünün, ürəyini verər sənə. Bir tək o xüsusiyyətlərini çox sevirəm. Səmimi yox, səmimi söhbəti deyil, qəlbi təmizdir. Amma mən səmimiyəm. İndi onu sizi deyə bilmərəm, amma qəlbinin gözəlliyi var oğlaqlarda. Gözəl gününüz olsun, inşallah. Amma çox tərs olurlar. Sizin həyat yoldaşınız maraqlıdır. Necə dözür sizin tərsliyinizə? Mənim həyat yoldaşım, biz 19 ildir mən ailəliyəm, 19-cu ildir. Çox dözür deyəndə ki... O hansı bürcüdür, mən maraqlıyım. Balıqda dözür deyəndə biz çox qəşəng dostuq. Temboli də balıq bürcüdür. 19 ildə də dözürsünüz, bir dənə balığı pişirməkdən ötürü nə qədər deyilmiz. Mən ümumiyyətlə, belə indi zarafat edirik, gülürük, danışırıq, bəli. Mən ümumiyyətlə, bütün musiqiçilər, müğənilər bunu təsdiq edə bilir. Hamıdan çox gözəl münasibətim var. Mən hələ heç kim deyənməz ki, kimsə belə. Hamıdan çox qəşəng. Tək elə olun, tək hər zaman elə olun. Balıq bürcünün də simboli, balığa hörmətiniz daha yüksək olmalıdır. Çünki 19 ildə həyat yoldaşınız balıq bürcü altında doğulan bir insanla yaşayırsınız və bugün də balıq hazırlayırsınız. İndi o balıq elə özünü öldürür, oradakı bəstdirir. Mənim balıq deyə durmuşsunuz. Bəli, balığı gərək doğru pişirmək lazımdır, düzgün pişirmək lazımdır. Bütün yeməkləri öz qıvamında pişirmək lazımdır ki, ortalığa da gətirib çıxardanda... Onun görüntüsü var, görüntü önəmlidir, bilirsiniz də, yeməyi ortalığa süfrəyə verəndə. Mənim üçün görüntü çox önəmlidir, gözəl görsənsə mən onu yiyəcəm. İstəyir o necə dadı olur olsun, onun görüntüsü qəşək deyilsə, mən həyatı boyu ona əlimi vurmaram. Ümumiyyətlə, hər şeylədir də səliqəli, təmiz görüntülü, düzdürəm. Bəli, görünüş doğru, görünüş önəmlidir. Şeiriyyatla aranız necədir? Çox qəşəyəm, mən özüm şeirləri yazırım, mahnılarımın sözlərini özüm yazıram. Şairə deyiləm, üzr istəyirəm, bəstəkərdə deyiləm, amma özüm yazıram. Reklamlardan sonra biz burada şeir deyəcəyik. Pərviz Arifdən, Rəşad Nağı Mustafadan. İzləyin bizi, şeiriyyatlı, musiqili Nuşicana baxırsınız. Reklamlar. Reklamlar.
Elə bax bu gözəl musiqin ardınca romantik bir sanki romantikaya girmişik. Bəli, bəli. Orada fonda gözəl bir musiqi gəlsin. Bu tərzdə piyanoda yavaş-yavaş mən Pərviz Arifin Yavaş-yavaş adlı şeirinə istəyirəm səsləndirim. Bir göz qırpımında sevgi yaşadın. İndi bacarırsan, öl yavaş-yavaş. Bu kədər bir günün kədəri deyil. Damlalar yaradır göl yavaş-yavaş. Dərdi demirəm ki, dərd olar sənə. Özüm öz dərdimə gülürəm yenə. Əgər çox yanırsa ürəyin mənə, dərdimə şərik ol, gül yavaş-yavaş. Keçmişə baxıram, çoxdur gedənim, sabah da bugünüm olar dünənim. Qismətim, qismət sənin olsun, qalıq da mənim. Sevgini həsrətə böl yavaş-yavaş. Yalan gerçək imiş, həqiqət yuxu. Sənə aldanacaq hələ bir çoxu. Ömrümün sonuna nə qalıb axı? Halallıq istəsən, gəl yavaş-yavaş. Doğrudan gözəl şeir idi. Bravo Pərviz. Mən tez-tez oxuyuram Pərviz Arifin şeirlərini. Rəşad Nağı Mustafa, o gün qonağım idi. Sağ olun uşaqlar. Nə yaxşı ki, bax bu kitablar mənim buradakı stolisi kitablarımdır. Lirik musiqi olan kimi dərhal o şeirlərdən. Bəli, xatırlayıram. Yox, artıq mənə o ruh gəlir ki, bəli, şeir vaxtıdır. Bugün də bizim Tərənə xanım lirik musiqilər ifa elədi. Çox gözəl səsinə düşür, çox gözəl ifa eləmişsiniz bu arada. Çox sağ olun, təşəkkür edirəm. Xoşuma gəldi. Türk mahnılarının da bu tərzdə gözəl ifa eləmişsiniz. Bunu Rövşən müəllim, piyanist Cazmin Rövşən. Tanıyırsınız Rövşən? Niyə tanımırıq? Rövşən Azərbaycanın hal-hazırda nömrə bir piyanistidir. Sadəcə biraz tənbəldir, tənbəldir Rövşən. Rövşən biraz üzərində, yəni Rövşən o qədər bacarıqlıdır. Şəxsən mən o qulaq asanda dəli oluram. Oruc Məmmədovla bir yerdə bunu işləmişik, cover eləmişik. Açığı heç kim oxumamışdı yenə. Yaxşı rəmsiz. Kənan Doğulu'dan sonra, 90-cı illərdən sonra. Bəli, bəli, Kənan Doğulu'nun mahnısıdır. Çox istəyirdim bu mahnını oxuyum, çox sevirəm bu mahnını. Şəhər mahnılarım çoxdur. Amma arada belə şeylər oxumaq lazımdır. Vaxtımıza qalsaydı bir dənə də şən mahnı oxuyardınız. Çünki istəyərdim sizin ifanızda şən musiqi. 6-8-i oxuyum, istəyirsiniz. Vaxt görsən, versən azdır. Tərənə xanım, inşallah növbəti qonaq olanda növbəti dəfə mütləq həmin o 6-8-i musiqilərdən mütləq səsləndirərsiniz. Çünki o da bizimdir. Mən başa düşürəm, insanın bəzən ruhuna elə mahnılar doğma olur ki, insan çalışır ki, o mahnıları ifa eləsin. Mən özüm də lirikanı çox sevirəm. Amma bəzən o musiqilərdə olmalıdır bizim repertuarımızda. Bəli, əlbəttə ki, mən başqa verilişlərdə oxuyuram zaten. İndi baxır da, ruha, ruh söhbəti var. Bizdə burada ruhda pozitivliyi var, deyə məsələn, ritmik deməli elə gəldi. Tərənə xanım bugün Sadəcə ürəyim bunu istədi, bu təzə yazdırmışdı. Olsun, canım, ürə olsun, ürəyiniz istədisə, lap yaxşı. Təşəkkür eləyirik sizə, Tərənə xanım. Təşəkkür eləyirəm bizə bugün baxan izləyicilərimizə, izləyən izləyicilərimizə. Esti Butika təşəkkürlər Samirə xanıma. Çox sağ olun, yeni kolleksiyalar var əziz xanımlarımız, gedin siz də baxın. Və Tərənə xanım, sizə çox təşəkkürlər. Mən sizə təşəkkür edirəm. Hamınıza, bütün kollektivə təşəkkür edirəm ki, həm zəhmətimizi çəkirsiniz. Bunu unutmamaq lazımdır. Çünki deyir, sənə edilən yaxşılığın bir zərəsində bir itirməmək lazımdır. Əlbəttə ki. Bəli, onu Allah qatında bir mükafatla gözləyir. Təşəkkür edirəm mən sizə. Bu heç bir, necə deyim, yaxşılıq falan deyil. Bu elə bizim borcumuzdur, ifaçıları, gözəl sənətçiləri dəvət etmək və bir də baxaq görək. Baxmışıq. Baxaq görək. Baxdım. Gəşən-gəşən qızarır balığımız. Bəli. Veliş bitsin, biz balığı yiyəcəyik, nuş eləyəcəyik. Sabaha qədər. Hələlik. Sağ olun. Təşəkkür edirəm.